1 dəqiqə bir sual videoları ilə yenidən davam edirik. X1 1-ə bərabərdir gördüyümüz kvadrat tənlikdə. Q-nun qiymətini tapmalıyıq. Biz bilirik ki -6 burada nəyə bərabərdir? X1-lə X2-nin, yəni verilmiş kvadrat tənliyin kökləri cəminin əks işarəlisinə. Onda 6 bərabər olan X1 + X2 x1 nəyə bərabərdir? 1-ə. Deməli x2 məlum oldu ki 5-ə bərabərdir. Q-ni isə necə tapmalıyıq? Q bilirik ki bərabərdir x1-lə x2-nin hasilinə. X1 neçədir? 1. X2 neçədir? 5. 1 vur 5 təbii ki 5. Düzgün cavabımız 5-dir.